Zülmə eğilməyən başı nizədə gəzdirər fələk. Əyalını əsir edib, ətavra düzdürər fələk. Bu can vermə məsələləri ki var Kərbəlada, bu su məsələsi həmişə gəlir ortalığa çıxır. İmam Hüseyn əleyhissalam Kərbəlaya hələ çata-çatda Hürrün qoşunu ki bunu əhatəyə aldılar, ikisi də düşərgə saldılar orada. Onların suyu yox idi, amma İmam Hüseyn əleyhissalam su götürmüşdü ehtiyat. Onların özlərinə də su verdi, bunları mühasirəyə alıblar. Onların özlərinə də su verdi İmam Hüseyn əleyhissalam, hətta atlarına da su verdi. Onun özünə su vermədilər. Və bu su verməmək məsələsi gəlir bir də Müslüm əleyhissalamın üstünə gəlir. Əqlin oğlu Müslüm. Müslüm İmam Hüseynin elçisi idi. O zamandan bu zamanın oxşarlığı var. Müslümün sözü Hüseynin sözü demək idi. Gəldi Müslüm hamından beyət aldı. Əgər 12 min məktub göndərən var idisə, 18 min beyət eləyən var idi. Xəbər yolladı İmam Hüseynə ki, hər şey əladır burada, deyildiyi kimi idi. Amma Ubeydullah İbn Ziyad məlunun bir gecədə, özü də ki, Əhl-i Beyt paltarı yaşıl əmmamədə filanda gəlib Kufəyə girməsinə hamı hələ bildi ki, İmam Hüseyn gəlir. Gəldi saraya çatanda paltarını çatdı, bildilər ki, Ubeydullah İbn Ziyaddır. İbn Ziyad gəlib saraya çatdı, hamının qəlbinə bir qorxu düşdü. Tanıyırlar Allahsız adamdır. Yəni, bağışlamaq deyilən şey yoxdur bunda. Başladı bir-bir qorxmaqla, qorxu ilə əmələ gələni qorxutdu. Pulla əmələ gələni pulla ələ gətirdi. Birini zindana saldırdı, birini öldürtdürdü. Bir vasitə ilə bunların qəlblərini təşvişə saldı. Axırda günorta namazını 18 min adamla qılan Müslim şam namazında arxasında 2-3 nəfərdən başqa adam qalmamışdı. Müslimi tək qoydular. Amma Müslimi Hüseyn əleyhissalamın elçisi kimi qəbul eləmişdilər. Bugün imamın elçiləri var. Ayətullahul Üzmalar, müştəhidlər. Adam var tezə-tezə bəli qəbul eləyirmiş deydi. Bəzi məsələləri ondan öyrənir, filan təqlid eləyir. Bir müddətdən sonra başlayır bu ağırlanmağa, ki ağlı gəldi başına. Bəzi məsələlər bunun şəxsi marağı ilə üst-üstə düşmədi, beyət pozulur. Eynən həmən hərəkət idi Kufədə də. Və nəhayətdə Müslüm tək qaldı. Müslümü mühasirəyə aldılar, vuruşdu, sözümü iki dənə məsələnin üstünə gətirib tamamlayıram. Vuruşdu, lap axırda, Kufənin istisi, bu da döyüşçü paltarında, zirəhin istisi, gün vurub zirəhi qızdırıb, təsəvvür elə vuruşur, vuruşan adam gəldi bunu axır əhatəyə aldılar. Ömər İbn Səd də oradadır. Ömər İbn Səd hələ Kərbəlaya gedmək əmrini almayıb İbn Ziyaddan. Hələ almayıb. Təsəvvür elə. Ömər Səd dedi, nə istəyirsən? O da tanınmış adamdır. Əqlin oğludur, səhabə oğludur. Bu da səhabə oğludur. Səd İbn Vaqqasın oğludur. Bunlar bir-birlərini yaxşı tanıyırlar. Əsl nəsillərini tanıyırlar. İkisi də tanınmış adamlardır. Ərəb arasında. Dedi, nə istəyirsən? Dedi, biraz su verin içim. Su getirdilər. Üzünün gözünün içmək istəyəndə qanı suya dağıldı. Qan suya dağıldı, su nə olur? Nəcis olur da. İçmədi. İkincini getirdilər, içmədi. Dedi, mənim qismətim deyilmiş. Bu biri suya bir işarə idi. Şəhidlərin su içməməyinə. Kərbəlada da şəhidlər su içmədi. Onun bir simvolik bir mənası var ki, insanın canı şirindir. Can bədəndən çıxanda can verən adamın dili ağzı quruyar. İstəyər su içsin.
Can verən adama su da versin içə bilməz, pambıqla dodağını istədərlər. O nədən irəli gəlir? Can ki insana şirindir, Quranda da Sakratəl Mout deyirlər ona. Ölümün yangısı, şirin şey insana yangı getirər. Şirin şey çox yiysən, suzyarsan. Can şirin olduğuna görə bu canı insan verəndə bərk suzuyur. Və bərk suzuyan adam su istəyir. Amma burada can verənlər Allah üçün can verirlər. Allah yolunda verilən can onun müqabilində mənə şirin gəlməz. Biri alladar səni, pis bir mal satar sənə bir qiymətə. Verərsən, sonra görərsən, mal yaxşı çıxmayıb. Deyərsən, o verdiyin pul məni yandır, deyə. Burada can verirsən Allah yolunda, əbədiyyət qazanırsan. Demək, o verdiyin məta ki var, pul əvəzinə ki, can verib mal almırsan. O su içsən, əgər bu deməkdir ki, can mənim şirindir mənim üçün, məni yandırdı, içsizdirdi. Bu bir işarə idi ki, yox, su bizlik döyür. Biz su içmərik. Allah yolunda əgər can gedirsə, məşhur mərsiyə deyə bilirsiniz, Razı rəhmətli deyir ki, belə əhd eləmişəm, ey bacı, cananım ilə ərsi yikər bir bəlada boyanım, qanım ilə. Bacı, bu cami əcəldə şəkər o şəhdim var. Əcəl camında bir şirinlik var. Bal kimi şirinlik var, can şirindir deyə. Bacı, bu cami əcəldə şəkər o şəhdim var. Ol səbəbdən susuz ölməkliyə çox cəhdim var. Aləmi zərrədə cananım ilə əhdim var. Varam öz eylədiyim əhd ilə peymanım ilə. Bələ əhd eyləmişəm. Ey bacı, cananım ilə. Ərsi yikər bir bəlada boyanım qanım ilə. Müslim su içmədi. Ömər ibn Səd soruşdu ondan ki, nə istəyirsən? Da təhvil verirlər də bunu da Ubeydullaha. Nə istəyirsən? Dedi ki, axırıncı istəyim budur ki, bu zirəhimi, qılıncımı filan bunları satarsınız, mənim borcum var. O borcu ödəyərsiniz. Bu, ağlamaq üçün deyilən söz deyil. Şəhadət istəyənlər, Allah yolunda qurban getmək istəyənlər, haqqın nas deyilən bir şey var. Həzrəti Müslim bilirdi ki, Allah yolunda qurban gedir, İmam Hüseynin, zamanının imamının əmrini icra eləyir, bunu ilə belə o qədər incəliyə fikir verirdi ki, bu döyüş paltarımı, silahımı satarsınız mənim, nə edərsiniz? Borcumu ödəyərsiniz. Çünki haqqın nas deyilən bir şey o qədər mühüm bir məsələdir ki, bəyax dedik, əgər istəyirsən ki, ölümün ali olsun, gərək yaşayışın ali olsun. Bugün insanlar bir-birinin haqqına, söhbət puldan paradan getmir, puldan önəmli şeylər var. İnsanlar bir-birlərinin izzətini, bir-birlərinin iffətini elə tapdalamaqdadılar ki, o insanın İslam aləmində heç bir yerdə yeri yoxdur. O necə izzətlə yaşayacaq ki, ölümü də onun izzətlə olsun. Allah mütəal bizim həyatımızı da, ölümümüzü də izzətli olsun inşallah.